Müasir xanımların qarderobunu şalvarsız təsəvvür etmək olmaz. Dəbə uyğun, elegant və rahat. Bu, bütün xanımların seçimidir. Amma şalvarlar xanımların qarderobuna heç də rahatlıqla daxil olmayıb. Araşdırmalarım onu göstərdi ki, tarixdə ilk dəfə şalvarı şərq qadınları geyiniblər. Hətta bəzi qaynaqlarda 3000 il bundan əvvəl şalvarı Assur padşahının həyat yoldaşı Semiramidanın dəbə saldığı yazılıb. Şalvar qədim türk qadınlarının əsas geyimi idi. Türk qadınları cəsarətli, döyüşkən, daima at belində olduqları və köçəri həyat tərzi yaşadıqlarına görə şalvar geyinirdilər. Amma bu geyim növünün qadın qarderobuna tam şəkildə keçməsi 20-ci əsrdə baş verdi. Bu proses isə heç də asan olmadı. Orta əsrlərdə Avropada şalvar geyinməyə cəhd edən qadının aqibəti tonqalda yandırılmaq olurdu. Buna görə də onlar uzun don və ətəklərdən istifadə edirdilər. Hətta ətəyin altından şalvar geyinmək də cəzalandırılma ilə nəticələnə bilərdi. Onlar yalnız ballarda bu cür geyinə bilərdilər. İlk dəfə şalvar geyinməyə cəsarət edən Avropalı qadın Janna d'Arc olub. Kilsə isə bu hərəkətini ona bağışlamadı. Şalvar geyinib qanunları pozduğu üçün ölkədən qovulan xanımlar da az deyil. 1809-cu ilə qədər Fransada Napoleon qadınların şalvar geyinməsinə qarşı qanun tətbiq edirdi. Artıq 1911-ci ildə Paris mağazalarında şalvarlara və ətək şalvarlara rast gəlmək olurdu. Buna baxmayaraq, 1931-ci ildə Paris meri aktrisa Marlene Dietrich-i küçədə şalvarla gəzdiyi üçün şəhərdən qovdu. Çünki Avropalı qadınların yalnız evdə şalvar geyinməyə icazəsi var idi. Birinci Dünya Müharibəsi zamanı qadınlar üçün yeni bir dönəm başladı. Kişilər cəbhəyə yollanırdılar. Nəticədə isə onların işlərini qadınlar yerinə yetirməli idilər. Beləliklə də ətəklərdən qurtulub şalvar geyinməyə kütləvi keçid baş verdi. Müəyyən müddətdən sonra xanımlar velosiped sürməyə, idmanla məşğul olmağa başladılar. Ancaq bu məşğuliyyətlər ətəklə çox çətin olurdu. Nəhayət, 20 ildən sonra, yəni 19-cu əsrin 90-cı illərində jurnallarda velosiped sürən xanımlar üçün yeni şalvar modelləri dərc olundu. Uzun mübarizənin ardından qadınlar rahatlıqla rəqib tanımayan şalvarı arzuladıqları kimi geyinə bildilər. Bugün isə biz xanımlar rahatlıqla qarderobumuzda şalvara yer ayıra bilirik. Demək ki, bu rahatlığımızı həmin o xanımlara borcluyuq.